Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Türkiyənin Ərzurum bölgəsində zəlzələ baş verib. Oxu24.com xəbər verir ki, bu barədə Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Yeraltı təkanlar yerli vaxtla saat 20:57-də qeyd alınıb. Zəlzələnin gücü 4.6 balla qiymətləndirilib.